Prezident İlham Əliyevin sərəncamı ilə Şuşa Azərbaycanın mədəniyyət paytaxtı elan edildi. Bunu prezidentin köməkçisi, Prezident Administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdiri Hikmət Hacıyev öz Twitter hesabında yazıb: "Şuşanın şöhrəti, qüruru və misilsiz mədəni memarlıq üslubu Ermənistanın 30 illik hərbi işğalından sonra bərpa edilir" deyə Hikmət Hacıyev qeyd edib. Xatırladaq ki, Şuşa 29 ildən sonra ilk dəfədir ki, may ayının 8-ini azad şəkildə qarşılayır. Uzun illər 8 may tarixini Şuşa şəhərinin işğalı günü kimi qeyd edən Azərbaycan xalqı, silahlı qüvvələrin Müzəffər Ali başkomandanı, Prezident İlham Əliyevin siyasi iradəsi və Azərbaycan ordusunun gücü sayəsində 8 noyabr 2020-ci ildə Şuşa-nı Erməni işğalından azad edib